Selamun aleyküm. Xorazmlik YouTube kanalımızın abunəçiləri. Bugün Xuda qalasa növbətdəki köçməz mülklərini göstərib aparamız. Urgent şəhərində Obol qazını doğrusunda Taza Doğumda 2-ci etajda 80 metr kvadratda yerləşən 3 xanalı kvartiramız satıladı əziz dostlar. Bu cayımız nağd pul yəki olmasa ikiləmçi kreditə bəriladı. Paşdə 70-80% işləri bitkən. Pəslərini aytıb ötədim olsaq, bir kolidoru oşi proyektini düşündürəmiz başda. Bir anda zal, bir anda kətdələnin spalnisi, bir anda diski spalni, bir anda kuxniyası və bir anda sanüzel. Yəni tuvalet panisi şöyrdə. Aytamız, bir ilə həm millət çöplipol boğanəkən, işörü, sanüzeli, çöplipol. Xanalarını ucə girdirdi, görgələrizdən az bir xatarı görsətəmiz. Registrlə bağ. Birənç etdən danışdırıb başçı verəmiz, qonda qalasa, əsək şu spalnisindən başçıyımız. İnanız dostlar, spalnisi, bu kətdələrin spalnisi. Yadlarınızda bu samundan 1-2 əldən qovğan video rolikimizdə elitni Euro remontdəki kvartiranı qovədik. Şöylə də bağım, şünni stildə. Общий метр квадраты 80 метр квадрата жайлашка. Балконы бар, кәттәләне. Нәсендә генә, спальнисендә шуның кәттә балконы бар. Инде регистрларым таярайыз, достар. Гипсокардон белән айланган бер катар Divarlarını tep tezətib urin arxalı çıxan. Yəni lazerli urinlə. Yəni batareyalarım tayar. Əziz dostlar, 555-ə 284 ekan. 16 metr kvadrat işör. Bir yenə girgən yeri eşki işinin görünüşdə dəmir eşik, çan tərəfi şunun taxta qılınğan ekan. Bir anda ilə diski xanası. Bir dəm kiçikənərak balkonu var. Kabel həmmə vəcə gəlib durdu, gördü durğanlarınız deyin, dimaqotları. Bir yerin rəzmiri 425-ə çəkən bu. Tak, 473-ə 281-ə gəl. Spalin. Yenə şunun görünüşdə, uzaqalasa, yenə batərə cayları sördə, evi də televizor cayı. Bir anda yenə balkona sərkət çıraq. Ləkin, bax, uzaqalasa. Birindən sonra aytqanımız deyin, gipsakardon bir aylangan, lazerini urvində çıqqan, təptəkiz, stəyəşkələri qılınqan. İndi, daxılansa, zalını görsətəmiz. Zal 3-15-ə 555 əkən. Yəni, şünnin zal. Aynaları plastik ramlarından qoyulqan, tok, fukulisiyatrları gəlgən, rəzitkələri gəlgən. Televizor cayı bir yerdə yenə yurtdurqalarınız deyin. Stəyəşkələri təyər. Bir də koli uç üçün ümumilik cayı yenə sula gəlb durdu. Həm mövcələri təyər. Qaz şöçüklərəm təyər, su şöçüklərəm təyər, töplü pol. Bir yenə sanüzel. Yenə. Su şöyrə gəlib durduyuna, həmmə özlər turbaları taşqılıb, kanalizasiyalara mötkən, unitaz dikəm, bir də yenə nə üçün, tokam giyən, kirmaşin üçün. İndi, kuxniya, əziz dostlar, kuxniya rəzmiri 4-14-ə 3-20-ə ikən. Yurtdurqlarız da yenə, töplü polu giyən, katyol. Duq konturni katyol, Airfield firmasından yaxşı katyollardan birisi. Bən tərəfdə yenə yurtdurqalarınızın şötçükləri, Aristonan qoyulğan əkən, kanalizasiyan mövcələri ölən durdu. Təyyar xudaxalasa, başlayıq 70-80%. Əziz dostlar, bu cayımız xudaxalasa kredit, ya ki, naxt pula bərilədi. Pulunuz naxt bolsa, Bunda xalasa, narxına gələdən bulsaq, 410 milyon. 410 milyon kreditəm, naxtam şubaxa.
Doğru geldi deseniz de dokumentarist doğru gelse bir yamalar ekrandaki nomilere telefon kılavarızla o da kalırsa mesleğine gap yok. Yanında ne ola bak? Yanında meşit bu, Ahunbaba meşit bu taza. O bol gazın yanı. Bir an taraftan gitmemiz deseniz de Urgenç Settiğine varladı. Şehrinin merkezinde caylaşkan bu bizden kvartiramız. Yine ikinci etajda caylaşkan. Bu da kalırsa gelavarızla, gülavarızla, ekranda nomillerimizi koyamız. Beyim alalım, telefon kılavarızla, ya ki bu olmasa Telegram, WhatsApp arkalı yazsanız mümkün beyim alalım. Mesela o değiliz, yekilliğimiz, eğer sizden şimdi üyeniz, cayınız buladığınız olsa, bu da kalırsa beyim alalım, bize de müracaat kılavarızla, bize bilen aziz dostlar, üyenizini tezerek satarsınlar. Eğer üyeniz kadar bir gün bozazlarım, bize de beyim alalım, müracaat kılavarızla aziz dostlar. Mesela o değiliz, sağ olunla, salamet olunla. Şu bile videolarımızın yakınlığınız.